Salam əziz tələbələr, bugün sizlərlə noun, participle və gerund fərqləri haqqında danışacağıq. Hansı ki, ing-ni bildirir. ing bir çox mənanı ifadə edir. ing həm isim düzəldən şəkilçidir, həm feilin zamanlarını düzəltmək üçün istifadə olunur, hansı ki, ona da participle deyilir, həm də bəzən gerundu düzəltməkdə istifadə olunur. İndi biz fərqləndirməliyik, görək ing nə zaman noundur, nə zaman participle one-dur, nə zaman gerundur. Və bunu fərqləndirməyin çox asan yolları var. Sırf qrammatika ilə əsaslanır. Biraz əzbərinizə əsaslanacaq. Ona görə əzbəriniz güclü olmalıdır. Əslində tərcüməni də tapa bilərsiniz. Çünki noun kimi olduqda elə, məsələn, building sözünü götürürük. Building. Building sözünün kökü build tikmək deməkdir. Building olduqda bina mənasını bildirir. Bu həm bina mənasını bildirər, həmçinin də participle kimi is building olsa tikir mənasında bildirə bilər. İndi bunu cümlələrdə fərqləndirməyimiz üçün gəlin baxaq görək necə fərqləndirə bilərik. Deməli, başlayırıq birinci isimlə. İsim kimi işlənərsə bu ing-imiz. Bu zaman birinci qaydamız nə olacaq? Birinci qaydamız həmin o ing-li sözün artikılının işlənməyidir. Məsələn, a, an və the artikılı üstə gəl söz, üstə gəl ing olmalıdır. Məsələn, bir söz deyirik, elə the building sözünü götürək. The building. Bina tikili. Burada gördüyümüz kimi ing-li sözün qarşısında artikl işlənib. Bu o deməkdir ki, the building bina mənasını bildirir. Və biz bildik ki, bu artıq isimdir. İkinci olaraq, həmin bu ing-li sözün cəmlənməyidir. Ing, üstəgəl s, es. Ing, s, es yox, sadəcə s. Sadəcə s veririk. Aha. Bu ing plus s cəmlənibsə, cəmlənmə nəyə xarakterdir, nəyə xüsusiyyətidir? İsmi xüsusiyyətidir. Bu o deməkdir ki, bu isimdir. Noun. Yəni isimdir. Məsələn, elə building sözünü götürürük. Buildings, tikililər, binalar mənasını bildirdi. Artıq cəmlənilsə, demək, bu sözümüz bizim isimimiz olur. Üçüncü. Həmin bu ing-li sözün yəlik halda olan isimlə işlənməyidir. Yəni apostrofes və yaxud da sadəcə apostrof ilə işlənərsə, plus ing işlənərsə. Bu o deməkdir ki, bu sözümüz noun ola bilər. Amma həmişəyə aid deyil bu. Məsələn, deyirik ki, Jacob's building. Və yaxud da Jacob's coming də verə bilərdik. Gəliş, arriving, çatış və s. Və burada biz apostrof s-in, apostrof s-dən sonra gələn ing-nin burada isim yoxsa davam edici zaman is building olduğunu hardan bilə bilərik? Bunu yiyəlik hal dərsimizdə izah etmişəm. Əgər baxmamışsınızsa, ingilis dili 3, dərs 3-ə baxa bilərsiniz. O zaman görəcəksiniz ki, harda apostrof s S-dən sonraki söz building, yəni ing-li söz isimdir. Harda davam edici zamandır. Yenə bir cümlədə izah edeyim. Əgər apostrof s üstə gəl ing işlənibsə, yəni building gördüyümüz kimi işlənibsə, biz bunu fərqləndirməyi cümlədə fərqləndirə bilərik. Məsələn, birinci cümləmizdə yiyəlik haldadır. Bunu hardan bilə bilərik? Cümlənin digər hissəsində xəbər varsa. Cümlənin digər hissəsində xəbər varsa, to be olsun, have has olsun, fail olsun, fərq eləmir, modal fail olsun. Xəbər varsa, deməli, bu ing bizim noun-umuzdur. Noun, yəni isimimizdir. Yəni, building orada isim mənasında işlənib. Yox, əgər xəbər yoxdursa, bu deməkdir ki, xəbərimiz elə bu building sözüdür. Yəni, building burada isim yox, faildir. Çünki isim xəbər... İsmi xəbər olur, elə deməyək. Çünki xəbər artıq burada davam edici zamanı bildirər. Məsələn, Jacob's is building, Jacob tikir. Məsələn, Jacob is building new school, a new school. Jacob yeni bir məktəb tikir. Belə bir ifadə verim. Jacob's building
new school. Burada mesela gördük ing'li sözü. ing'li sözü gördük apostrof esnenişlenip. Biz bilmirik ki bu ing isimdi yoxsa participle'dı yoxsa gerund'dı. Apostrofesi görürsə gerund'u çıxırıq artıq. Bu ya isimdi ya da participle is building, yəni davam edici zamandır. İndi fərqləndirmək üçün ne edirik? Bu ing'dən sonra cümlənin digər hissəsinə baxırıq. In new school. Cümləmizdə xəbər var yoxsa yox? Baxırıq, xəbər yoxdur. Xəbər yoxdursa deməli bizim xəbərimiz bu is building-dir. Və xəbər, isim xəbər olmayacaq. Buradakı xəbər is building participle one davam edici zamanın göstəricisidir. Deməli Jacob yeni bir bina tikir, yeni bir məktəb tikir mənasını bildirir. Bir də məsələn cümlədə işlədirik. Jacob's building is very high. Yenə ing-dən sonra cümləni kəsirik, baxırıq digər tərəfdə xəbəri görürük, is görürük. Is varsa deməli burdakı apostrofe is yox, yəlik halı bildirir. Yəlik halı bildirirsə deməli building burada isimdir. Baxın burada xəbərimiz varsa, burada xəbərimiz var mı? Bəli, var is. Xəbərimiz varsa bu deməkdir ki building burada nədir? Noundur, yəni isimdir. Aydın oldu. Ümid edirəm aydın olar. Testlərdə daha da aydın olacaq. Deməli, bu hansı fərqidir? Üçüncü fərqidir. Eyni hal demək biraz fərqlisidir. Bu yəlik halda olan ismə aid idi. Bir də yəlik əvəzliyi var. Yəlik əvəzliyi üstə gəl ing varsa bu da noun-u bildirir. Məsələn, my building, mənim binam. Burada artıq 100% isim olduğunu bildik. My building və yaxud da my buildings ikisi də işlənə bilər. Sonra 5-ci qaydamız. 1-ci qaydamız nə idi? E, an və z, yəni sifət plus isim idi. Düzdür? Plus isim. Plus noun. Plus noun. Yəni ing. Burada ing ismi bildirdi. Əgər bu ang ilə ing-li sözün arasında sifət daxil olarsa, yenə də həm article noun-a aid olur, həm də sifət noun-a aid olur. Məsələn, deyirəm ki, a high building. A high building-də a artikli bizə ipucu verir ki, hə, a artikli burada ing-yə aiddir. Sifət olsa da sifət sadəcə təyin edici rolunu daşıyır. Hər ikisi yenə də həmin o building sözünə aid olduğuna görə building burada yenə də isimdir. Deməli artikl gələrsə sifət plus artikl, sifət və ing gələrsə və bir də yəlik hal gələrsə bizim üçün noun-dur həmin o ing-li söz. İndi isə gəlirik participle-ın tapılmasına. Buraları silək. Participle-ın sərhəddinə daxil olmuşuq. Participle-a keçək indi. Participle-da tapmağımız əslində çox rahatdır. Birincisi, əgər isim, yəni isim varsa, isimdən sonra ing gəlibsə, bu o deməkdir ki, burada biz participle-dan istifadə etmişik. Və participle burada təyin edici mənasını daşıyır. Təyin edici. Yəni, əlamətini bildirir. Məsələn, deyirik ki, məsələn, bir deyək, a girl standing there. Orada dayanan qız. Standing. Aha. Burada ing-li sözü gördük, gördük. Ing-li sözdən sonra əvvəldə nə görürük? İsim görürük. İsim varsa, isimdən sonra gələn ing participle-ı bildirir. Yadda saxlayırıq. İsimdən sonra gələn ing nəyi bildirəcək? Participle-ı. Artıq bu burada nə edir? Təyin elədi. Açıqladı ki, hansı qızdan söhbət gedir? Dayanan qızdan söhbət gedir. Yəni, sifət rolunu daşıdı. Deməli, participle nəyin? Özü nə deməkdir? Participle bizim dilimizdə feil sifət kimi götürülür. Yəni, həm feilin funksiyalarını daşır,
həm də sifətin funksiyalarını daşıyır. Belə baxırsan, dayanmaq nəyi bildirir? Hərəkəti bildirir. Amma dayanan qız hansı qız? Sifət. Artıq bu sifətin sualına cavab verdi. Sifətin sualına cavab verən feillər feili sifət adlanırlar və participle da bizim dilimizdə feili sifətdir. Deməli, isimdən sonra gələn ing participle-ı bildirdi. Bu belə. İkinci bayaqda danışdığımız kimi to be-dən sonra to be plus ing ing continuous zamanı bildirəcək. Continuous zamanı bildirəcək, yəni davam etdi zamanı bildirəcək. Bu zaman mübtəda plus to be plus ing işlənməlidir. Yəni to be-dən əvvəl mübtəda da işlənməlidir. Məsələn deyirik ki, a girl is standing there. Qız orada dayanır. Burada artıq görürük ki, qabaqda mübtədamız var, sonra to be-miz var. To be-dən sonra ing gəlibsə, bu deməkdir ki, is standing, yəni dayanır, qız dayanır. Qız dayanırsa, deməli, nə edir? Hərəkət var burada və davam edici zamandırsa, biz orada participle one-dan istifadə edirik. Sonra üçüncü qaydamız. Üçüncü qaydamız da while. While-dan istifadə edir ki, while deməkdir arkən, ərkən. Əgər while-dan dərhal sonra ing gəlibsə, bu deməkdir ki, bu da participle one-ı bildirir. Participle one. Məsələn, deyirik ki, while. Məsələn, nə deyim? While buying new dress. Yeni paltar alarkən, nə edərkən? Bu da artıq nəyi bildirdi? Tərzi hərəkəti bildirdi. Tərzi hərəkəti bildirən də həmçinin feili sifəti bildirir. Yəni, participle one-ı götürəcək. Tərzi hərəkət varsa, hərəkəti elə bil ki, əlamət bildirir də, yenə də təyin eləyir. Yeni paltar alarkən, tutaq ki, onu gördüm. Yeni paltarı nə vaxt gördüm, nə zaman gördüm, hansı tərzdə gördüm? Alarkən, yeni paltarı alarkən. ING burada while-dan sonra işlənib. Bu deməkdir ki, buradakı ING-imiz bizim participle one-ımızdır. Yəni, biraz sifətlik xarakteri daşıdı. Nə edərkən, nə zaman, hansı tərzdə və s. belə. Sonra dördüncü qaydamız. Dördüncü qaydamız. Çox vaxt ing gerundla da səhv salınır. Ona görə gerundun səhv salmaması üçün belə bir fərqləri var. Gerundda gerund cümlənin mübtədası ola bilər. Amma ing-li söz, yəni participle sadə participle cümlənin mübtədası olmaz. O ya ismlə işlənəcək birinci cümlədə olduğu kimi. A girl standing, dayanan qız. Hansı qız? Dayanan qız. Bu cür cümlə əvvəllərdə işlənə bilər. Amma tam olaraq cümlənin əvvəlində işlənərsə, bu deməkdir ki, cümləmizdə mübtəda mütləq olmalıdır. Cümlənin digər hissəsində mübtəda olmalıdır. Məsələn, bir cümlə deyirik. Deyək ki, singing a new song. He was listening to me. Yeni mahnı oxuyarkən o məni dinləyirdi. Baxın, buradakı singing cümlənin əvvəlində gəlib gerundla qarışdırılır. Cümlənin əvvəlində gələn bütün ing-lər ya isim ya da gerund olmurlar, participle də ola bilirlər. Amma bizə nə lazımdır? Cümlənin əvvəlində işlənibsə, cümlənin mübtədası olubsa, cümlənin əvvəlində işlənibsə, ümumiyyətlə, cümləmizdə bir mübtəda olmalıdır. Baxın, he burada bizim nəyimizdir? Mübtədamızdır. Deməli, dördüncü qaydamız olaraq ümumiləşdirib nə deyirik? Cümlənin əvvəlində işlənibsə, cümlənin əvvəlində işlənərsə cümləmizdə mübtəda olmalıdır.
cümləmizdə başqa bir mübtəda olmalı. Başqa yox, ümumiyyətlə, həmin o ing söz bizim mübtədamız olmadığına görə cümləmizdə bir mübtəda olmalıdır. Mübtədamız da hansıdır burada? He sözü. Yeni bir mahnı oxuyarkən, nə edərkən, artıq hansı tərzdə, nə zaman, yenə də neynədik? Tərzi hərəkəti bildirdik. Tərzi hərəkəti bildirdiksə, biz orada yenə də nədən istifadə elədik? Participle one-dan istifadə elədik. Və burada da gördük ki, cümlənin əvvəlində nə işlənməlidir? Mübtəda işlənməlidir. Sonra keçirik növbəti qaydamıza. Bu da elə əvvəl dediklərimə aiddir. Tərzi hərəkəti. Tərzi hərəkəti bildirən zərflik olarsa, tərzi hərəkət zərfliyi olarsa. Tərzi hərəkət zərfliyi olarsa, məsələn, bir cümlədə istifadə edə bilərik. Bir cümlə deyək, məsələn, my mom cooks meal singing. Deməli, mənim anam mahnı oxuyaraq yemək pişirir deyir. Mahnı oxuyaraq necədir? Məsələn, singing kimi verilir. Mahnı oxuyaraq nə hansı şəkildə, hansı tərzdə? Burada da artıq bildik ki, tərzi hərəkət zərfliyinə məxsusdur. Bunu hardan biləcək? Baxın, isimdən dərhal sonra gəlib. İsimdən sonra gəlibsə, bu da yenə də bizim nəyimizi bildirdi, participle-ımızı bildirdi. Üstəlik, bunu tərcüməni də tapa bilərdiniz. Sonra, gəldik an-lə işlənməsinə. An-lə işlənəndə də çünki bəzən çaşdırılır. 5-ci, yox 6-cı. Biz dedik ki, an-lə işlənərsə nə olurdu? An işlənərsə, burada ing-li söz bizim noun-umuz olurdu. Amma, an-lə biz participle-ı da istifadə edirik. An, the article-ı. Üstə gəl, ing gəlibsə, bu o demək deyil ki, o saat isimdir. Əgər ing-dən sonra noun gəlibsə, burada artıq bu ing bizim isimimiz ola bilməz. Çünki iki isim yan yanaşı heç nəsiz işlənə bilər, amma yəni bu şəkildə işlənmir. Baxın, mən sənə deyirəm ki, a laughing baby. Burada baxın, e artikli işlənib. Laughing burada o saat gülüş mənasında götürə bilmərik. Biz burada laughing-dən sonra görürük ki, nə gəlib? İsim gəlib. Deməli, ismin ya əvvəlində ya da sonrasında biz participle-dan istifadə edəcəyik. Əvvəlində də gəlsə participle-dır, sonrasında da gəlsə participle-dır. Və buradakı gülən uşaq mənasını bildirir. Hansı uşaq? Yenidən hansı suala cavab verdi? Sifətin sualına cavab verdi. Sifətin sualına cavab verdisə, burada da participle-dan söhbət getdiyini anladıq. Sonra 7-ci qaydamız. Yəqin ki, kompleks objekti bilirik, düzdür. Mənim bugün isə xəttim çox əyilib. Yəqin ki, kompleks objekti bilirik. Kompleks objektin tərkibində olarsa, yəni mürəkkəb tamlığın tərkibində olarsa, bu zaman ing-li söz bizim participle-ımızdır. Məsələn, deyirik ki, I saw her playing piano. Baxın, burada nə verilib? Birinci feilimiz, obyektimiz və ikinci feilimiz ing. Həmçinin buradakı feillər ikinci qrup feillər olmalıdır. Çünki ing hansı feillərlə işlənir? İkinci qrup feillərlə. Feillərlə işlənir. Məsələn, saw gəldi, saw olsun, notice olsun, watch olsun, observe olsun, hear, feel, listen və s. Bu feillər varsa, onlardan sonra obyekt gələrsə, obyektdən sonra ing gələrsə, yəni kompleks objekti bildirəcək. Kompleks objektimizin tərkibindəki ing bizim participle one-ımızdır. Bu da belə. Participle one haqqında bu qədər. Keçirik indi bizim əsas hissələrimizdən biri olan gerund haqqında danışmağa. Demək, gerundu tapmaq çox sadədir. Gerundu tapmaq üçün birinci qaydamız nədir? Gerund ümumiyyətlə nəyi bildirir, onu öyrənək.
Cerund bizim, əgər Azərbaycan dilini yaxşı bilirsinizsə, bilərsiniz, məstərimizdir. Məstər ya to ilə işlənir, ya da ing ilə işlənir ingilislərdə. Və hər ikisi, belə deyim, həm ismin, həm də feilin xüsusiyyətlərini daşıyacaq. Yəni, nə deməkdir? Cerund ismin və feilin xarakterlərini, xüsusiyyətlərini daşıyacaq. Bu o deməkdir ki, əslində hərəkəti bildirəcək, amma nə sualına cavab verəcək? Məsələn, deyirəm ki, studying is the most important thing. Oxumaq, yəni təhsil almaq ən vacib şeydir. Baxın, burada studying-i biz cümlənin mübtədası elədik. Cümlənin mübtədası nə ola bilər? İsim ola bilər. Feil mübtədə ola bilməz. Amma gerund həm feilin, həm də ismin xüsusiyyətini daşıdığı üçün cümlənin mübtədası ola bilər. Oxumaq nə etmək? Nə? Nədir ən vacib olan şey? Oxumaqdır. Oxumaq artıq cümlənin mübtədası oldusa, özündən sonra xəbər gətirdisə, deməli, ing-li söz bizim burada nəyimizdir? Gerundumuzdur. Yəni, birinci qaydamız nədir? Cümlənin mübtədası olarsa. Cümlənin mübtədası burada gerund olacaq da, yəni onu da biləsiniz. Cümlənin mübtədası olarsa və özündən sonra xəbər gətirərsə, plus xəbər gələrsə, o ing-li söz bizim gerundumuz olar. Yəni, həmişə belə hal deyil, çünki ing-li söz isim də ola bilir də, ona görə qarışdırmamaq lazımdır. Onu da tərcümə ilə tapa bilərsiniz deyə düşünürəm. Belə cümlə mübtədası ola bilər. Sonra ikinci qaydamız Söz önlülərdən sonra gerund işlənəcək. Yəni, ing-li söz. Məsələn, deyirəm ki, I am afraid of Mən nədən qorxuram, tutaq ki, deyim. Nədən deyim, məsələn, mən nədən qorxuram? Heçimdə qorxmadığım üçün tapa edə bilmirəm. Ing-li bir söz deyəm. Məsələn, burning deyək. Və yaxud da raining deyək. Raining. Əslində, raining-dən də qorxmaq biraz mənasız çıxır, amma nəysə. Ing-li söz görürük. Ing-li sözün əvvəl sözünü görürük. Sözünü varsa, bu o deməkdir ki, ing-li sözümüz bizim gerundumuzdur. Mən deyir ki, yanğından qorxuram. Yəni, nəysə yanmağından qorxuram. Yanğının çıxmasından qorxuram və s. Və yaxud da deyirəm ki, I am fond of playing. Mən oynamağı xoşlayıram, oynamağı sevirəm. Burada of-dan sonra playing gəldi. İstənilən bir söz önündən sonra, for-dan sonra olsun, about-dan sonra olsun. Bunlardan sonra ing gələr. Hətta bəzən yazım after, before, for, about. About və s. bu sözlərdən sonra, nöqtələr qoyaq, söz önlərdən sonra ing gələrsə, bu bizim nəyimiz olacaq? Gerundumuz olacaq. Sonra, üçüncü qaydamız, feil üstə gəl, ing-li söz olarsa, yəni feildən sonra gələn sözümüz bizim nə participle-ımız, nə də İsim ola bilər bəzən, amma o da mənadan tapacaqsınız. Feildən sonra ing-li söz gələrsə, o bizim gerundumuz olacaq. Məsələn, deyirik ki, start running. Qaçmağa başlamaq və yaxud da başqa bir şey deyirik, enjoy swimming. Üzməkdən zövq almaq. Sonra prefer ən çox işlənənlərdən biridir və çaşdırılır. Prefer-dən sonra da ing-li söz gələ bilər. Məsələn, prefer reading.
reading, oxumağı üstün tutmaq və s. Yəni feillər gəlibsə, həmin feillərdən sonra gələn ing-li sözümüz bizim gerundumuz sayılır. Aha, bu da belə. Bu da gerundumuz idi. Noun, participle və gerund arasında fərqləri, ümumi fərqləri gördük. Deməli, artikldan dərhal sonra gələn ing bizim nounumuz olacaq, amma özündən sonra bir dənə də noun gəlməsin. Sonra ing-li söz s qəbul edibsə, deməli o da noundur, cəmlənib deməkdir. Yəlik halda olan isimdən və yəlik halda olan əvəzlikdən sonra ing gələrsə, bu da ismi bildirir. Sonra həmin o ANZ ilə ING-li söz arasında sifət daxil olarsa, yenə də isimdir ING. İndi participle ilə gerund əsas fərqlərinə baxmaq lazımdır. İsimdən əvvəl və isimdən sonra gələn ING bizim participle-ımızdır. Feildən sonra gələn ING isə bizim gerundumuzdur. Aha, to be üstə gələn ING varsa, o da bizim participle-ımızdır. Amma ing plus to be olarsa, ing plus xəbər olarsa, məsələn birinci qaydamız kimi ing plus to be gələrsə, bu zaman gerunddur. To be plus ing, baxın burada başqa bir cisnə yazsaq. To be plus ing participle-dır, amma ing plus to be gerunddur. Mübtəda plus xəbər kimi işlənir. While-dan sonra while gördükdə o participle-dır. Sonra başqa nələr var və s. Söz önündən sonra gerunddur, feildən sonra gerunddur. Bunlar ümumiləşdirilmiş qaydalarımız idi. Bilirəm, sizin üçün əzbərləmək ola bilsin, biraz çətin ola bilər. İndi isə gəlirik testlərin izahına. Testlərin izahında artıq tamam oturmuş şəkildə olacaq. Aha, deməli, test izahlarımıza baxırıq indi. Baxın, gerundu axtaracaq biz. Gerundu soruşur çünki bizdən. Və birinciyə baxırıq. We were sailing to be ilə işlənib. Biz burada qaydamızda öyrəndik ki, harada öyrəndik? Baxın, to be üstə gəl, ing gələndə bu continuous zaman formasını bildirir. Yəni, we were sailing, biz üzürdük mənasını bildirir. Ona görə birinci bizim gerundumuz deyil, participle-dır. Imagine named Merlin came to King and suggested helping him. Baxın, burada helping harada işlənib? Suggested-dən sonra işlənib. Fail plus, dedik ki, fail plus ing gerundu bildirir. Baxın, harada demişik burada. Harada ən axırıncı hissəsində yazmışıq. Fail plus ing gerundu bildirir. Baxaq, indi burada. Deməli, ikincini götürürük. Don't you mind waiting? Mind nə deməkdir? Fikir vermək deməkdir. Waiting ing yenə feildən sonra işlənib deyə üçüncü də bizim gerundumuz sayılır. My mother was making burada to be ilə işlənib deyə dördüncü participle-dır. Deməli, düzgün cavabımız 2-3 sayıldı. To be ilə işlənənlər participle oldu. İkinci testimizə baxırıq. Gerundu istəyəndə bizdən. The board members went on discussing ing idi. Söz işlənib, harda işlənib? Söz önündən sonra. Baxaq, bu hissəmizdə görək söz önü haradaydı. Baxın, söz önü plus ing gerundu bildirir. I'm afraid of burning. I'm fond of playing. Burada da went on discussing mənasını bildirdi. Demək, A variantı düzgün cavabımız ola bilər. Müzakirə etməyə gedirlər və s. The professor delivering lectures on mathematics is a well-known specialist. Deməli, baxırıq, ing harada işlənib? İki ismin arasında işlənib və bu o deməkdir ki, biz demişdik ki, isimdən sonra işlənən ing təyin edici funksiyasını daşıyırdı. Professor delivering lectures. Yəni, burada artıq delivering nəyi bildirdi? Mühazirələri çatdıran professor. Hansı professor? Burada delivering demək feili sifət mənasını bildirdiyən participle-dır. Buna görə B variantı düzgün deyil. C variantında he didn't pay much attention to his surroundings. Baxın, ing-li söz həm s qəbul edib, həm də yəlik halını işlənib. Bu hardadır? Baxaq. Ing-li sözümüz s qəbul etdikdə noun olurdu. Həmçinin apostrof s ilə işləndikdə və yəlik əvəzliyi ilə işləndikdə bu nounu
noun'u bildirirdi. Buna esasen biz C variantında götürebilmirik. D variantında I'm not overly anxious to get back on that depressing ship. ING'li söz isimden evvel işlenirse, isimden evvel işlenirse neyin yerdi? İsimden evvelde de işlense, isimden sonra da işlense onu təyin edirdi. Deməli, that depressing ship nəyə bildirdi? Demək, depressing'ı burada necə sizə göstərim? Ümitsizliyə düşər edən gəmi kimi, yəni depressing pis gəmi, pis mənalı kimi. Depressing'i izah edə bilmirəm indisə. Okey, yəni ki, burada depressing əlaməti bildirdi. Ona görə D variantı sifət kimi işlənir. Hansı gəmi? Depressing gəmi. Ona görə D variantı düzgün deyil. E variantında people emerge from the building that look abandoned. Nə ilə işlənib? D artikli ilə. D artikli ilə nə zaman işlədirdi ki? Baxın, elə birinci qaydamız. Artikli ilə işlənən ing noun'u bildirir, ismi bildirir. Building elə ifadəsini veriblər. Cavab A variantı olacaq. Söz önüdən sonra gerund işlənir. Üçüncü testimizdə gerundu axtarıq yenə. Which place is good for playing? ING-li sözün əvvəl söz önü işlənib. Söz önündən sonra ING gələrsə, bu ING gerundu bildirir. Biri götürürük. İkidə. They help me in challenging situations. Deməli, yenə də söz önü var. Söz önündən sonra gələn ing bizim nəyimiz idi? Gerundumuz idi. İkini də götürürük. Üstdə. Trying to contact with Isaac made me exhausted. Aha, bir dəqiqə. Yox. İkincini götürə bilmirik. Niyə? Çünki burada məsələn golf oynamaq mənasındadır. Deyir ki, hansı yer golf oynamaq üçün yaxşıdır. Nə üçün? Golf oynamaq üçün. Burada isə challenging situation, yəni dəyişkən situasiyalarda kömək etdilər onlar. Hansı situasiyalarda? Burada artıq challenging bizim fail sifətimiz, yəni tərcüməyə ehtiyacımız var. İkincini buna əsasən düzgün götürə bilmirik. İndən sonra gəlsə də, bu o demək deyil ki, həmişə gerundu bildirir. Bəzən cümləni tərcümə eləmək lazımdır. Görürsünüz, yəni variant arasında qaldım. Artıq cümləni tərcümə eləyib gördüm ki, burada gerunddan yox, passible-dan söhbət gedir. Ona görə ikini səhv götürdük. Üçüncüdən, trying to contact with Mr. Isaacs made me exhausted. Burada artıq trying to contact Mr. Isaac ilə əlaqə qurmağa çalışmaq məni endişələndirdi, yəni narahat etdi. Məni narahat etdi. Nə? Trying to contact. Trying artıq cümləmizin mübtədası olduğuna görə xəbərimiz də made me idi. Cümləmizin mübtədası olduğuna görə cümlənin mübtədası nə olardı? Gerund olardı. Buna görə 3-ü götürürük. Amma 4-cü də you are talking to be-dən sonra gələn ing bizim participle-ımız olar deyə 4-cü səhvdir. Cavab 1-3 A variantı olur. Aydındır, bir daha deyirəm. Söz önlü sözü görəndən sonra dərhal gerundu götürsəniz, ola bilər ki, səhvlik edə bilərsiniz. Bu qaydaların hamısı həmişə keçərli deyil. Cümləni tərcümə eləməyə baxın, digər variantlara baxın, o sadəsindən keçməyin. Digər variantlarda əgər variant arasında qalsanız, onsuz da tərcümə ilə və s. məna ilə, məntiqlə düzgün cavabı götürə biləcəksiniz. Gerundla bağlı olan dərsimiz də bu qədər. Ümid edirəm, faydası olar. Belə deyim ki, qəbulda düşmə ehtimalı az olan mövzudur. Amma siz yenə də öyrənin ki, qarşınıza çıxsa ayırd etməyi biləsiniz. Bugünlük də bu qədər. Sağ olun.